Parlamentin bugünkü iclasında hökumətin hesabatı olub. Hörmətli cənab baş nazir, hörmətli hökumət üzvləri, hörmətli millət vəkilləri, hamınızı xoş görmüşük. Dediyiniz kimi, konstitusiya uyğun olaraq 5-ci iclas hökumətin hesabatı olur. Ancaq bu hesabata başlamışdan qabaq, icazə verin, bizim baş nazirimiz hörmətli Nuruz Məmmədovun hesabat günü ad gününə düşür. Həm öz adımdan, həm sizin adlarını təbrik edirəm. Novruz Məmmədov Azərbaycanın baş naziri kimi ilk hesabatını verib. Nazir çıxışını Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə təbrik etməklə başlayıb. Biz Novruz bayramının günlərini yaşayırıq, onun ərkəsindəyik, əsas günü və Novruz bayramı da Azərbaycan üçün bir yeni həyat arzusu ilə olan istək, niyyət bayramıdır. Və bizim xalqımız buna çox bağlıdır. Bu nöqtəyi nəzərdən mən də istifadə edib və mən deputatlar sizi bu bayram münasibətilə təbrik etmək istəyirəm sizin hər birinizə. Can sağlığı, xoşbəxtlik və eyni zamanda dövlətimizin başçısı möhtərəm prezidentin rəhbərliyi altında Azərbaycanın daha da inkişafı, çiçəklənməsi bunlar həmişə davam edən proseslərdir. Bu istiqamətdə sizin qarşınızda duran çətin, şərəfli, mürəkkəb vəzifələrin həll etməsində uğurlar arzulayıram. Bir daha hamınızı təbrik edirəm. İndi isə icazə versəniz, mən keçirəm, rəsmi də görmüşsünüz, mən keçirəm 2018-ci ildə Nazirlər Kabineti fəaliyyətinin ilaqalı hesabatı. 2018-ci il Azərbaycanın ictimai, siyasi və sosial iqtisadi həyatında böyük nailiyyətlərlə əlamətlər tarixi hadisələrlə zəngin olmuş. Ötən il şərqdə ilk demokratik respublika olan Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100 illiyi təntənə ilə qeyd edilmiş. Aprel ayında keçirilən 1-2-3-4-5 müdrik xalqımız ən düzgün seçimi edərək İlham Əliyevi yenidən dövlət başçısı seçmiş. Bu seçimi ilə Azərbaycan Respublikasının vətəndaşları milli maraqlara uyğun aparılan siyasət nəticəsində ölkədə bərqərar olmuş ictimai siyasi sabitliyi, dayanıqlı və dinamik inkişafı xalq iqtidar birliyini dəstəklədiyini növbəti dəfə nümayiş etdirmişlər. Prezident seçkilərindən sonra dövlət başçısı hökumətin yeni tərkibini müəyyənləşdirmiş, qarşıda duran strateji vəzifələri və hədəfləri bəyan etmişdir. Azərbaycan Respublikasının prezidenti möhtərəm İlham Əliyevin rəhbərliyi ilə aparılan və yeni dövrün çağırışlarına cavab verən praqmatik xarici siyasət beynəlxalq münasibətlər sistemindəki gərginliklərə baxmayaraq dövlətimizin nüfuzunun daha da yüksəlməsinə və Azərbaycanı dəstəkləyən ölkələrin sayının artmasına zəmin yaratmışdır. Hesabat dövründə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli xarici siyasətimizin başlıca prioriteti olaraq və münaqişənin yalnız Azərbaycan ərazi bütövlü çərçivəsində həll edilə biləcəyi bir daha dünya ictimaiyyətinin və beynəlxalq təşkilatların diqqətinə çatdırılmışdır. İki tərəfli və çox tərəfli formatlarda qəbul edilən sənədlərdə dövlətimizin suverenliyinə, ərazi bütövlüyünə, beynəlxalq səviyyədə tanınmış sərhədlərinə dəstək ifadə edilmişdir. Bu baxımdan Avropa İttifaqı ilə Azərbaycan arasında imzalanmış tərəfdaşlıq prioritetləri adlı sənəd düşünülmüş sistemli fəaliyyətin əsas tərkib hissələrindən biri kimi çox əhəmiyyətlidir. Ötən ilin may ayında Azərbaycan Respublikası Prezidentinin iştirakı ilə gerçəkləşən Cənub Qaz Dəhlizinin açılışı Avropanın enerji təhlükəsinin təmin olunmasında ölkəmizin vacib rolunu bir daha nümayiş etdirmişdir. Bunun ardınca Türkiyədə dövlət başçılarının iştirakı ilə nəhəng layihə TANAP-ın rəsmi açılış mərasimi özünün geosiyasi və geoiqtisadi əhəmiyyəti ilə bərabər Azərbaycan-Türkiyə qardaşlığının və tərəfdaşlığının növbəti parlaq nümayişi oldu. Azərbaycan Respublikasının prezidentinin bilavasitə rəhbərliyi altında Xəzər dənizinin hüquqi statusunun müəyyən edilməsi ilə bağlı aparılan uzun müddətli və gərgin danışıqlar
2018-ci ilin avqustunda uğurla yekunlaşdı və dövlətimizin maraqlarını özündə əks etdirən konvensiya imzalandı. Prezident İlham Əliyev Nazirlər Kabinetinin keçən ilin yekunlarına dair iclasındakı çıxışında hökumətin fəaliyyətini dərindən və hər tərəfli təhlil edərək əldə olunan nəticələri yüksək qiymətləndirmiş, 2018-ci ilin dərin iqtisadi islahatlar ili olduğunu vurgulamışdır. Belə ki, ölkədə makroiqtisadi sabitlik təmin olunmuş və iqtisadi artım 1,4% təşkil etmişdir. Qeyri-neft sektorunda artım 1,8% olmuş, qeyri-neft sənaye istehsalı məhsulu isə sənaye məhsulu 9,1% artmışdır. Əsas kapitala yönəldilmiş 17,2 milyard manat vəsaitin 11 milyard manatdan çoxu və ya 65,5% qeyri-neft sektorunun payına düşmüşdür. Və sevindirici haldır ki, bu vəsaitin 69,7%-ni daxili sərmayələr təşkil etmişdir. 2018-ci ildə inflyasiya cəmi 2,3% olduğu halda əhalinin gəlirlərinin normal ifadədə 9,2% artmasını müsbət hal kimi dəyərləndirmək lazımdır. Ölkənin valyuta ehtiyatları 3 milyard ABŞ dolları artaraq 45 milyard dollar olmuşdur. Xarici borcun 3%-ə yaxın azaldılaraq 19%-ə endirilməsi isə ölkə iqtisadiyyatının dayanıqlığını nümayiş etdirir. Ötən ildə icmal büdcəsinin gəlirləri 31,4 milyard manat, xərcləri isə 26,3 milyard manat olmuş və ümum daxili məhsula nisbətdə 6,4% artıqlığı, yəni profisit artıqlıq əldə edilmişdir. Dövlət büdcəsinin gəlirləri 22,5 milyard manat təşkil edərək təsdiq olunmuş proqnozu 360 milyon manat üstələmişdir. Dövlət büdcəsinin və icmal büdcənin gəlirləri bütün sosial öhdəliklərin, əsas dövlət proqramlarının və prioritet kəsb edən layihələrin tam maliyyələşdirilməsinə imkan yaratmışdır. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin apardığı sosial-iqtisadi siyasətin mahiyyətində əhalinin az təminatlı təbəqəsinin rifahının davamlı olaraq yüksəldilməsinin dayandığı hamıya məlumdur. Bu məsələyə hesabat ilində də xüsusi önəm verilmişdir. Dövlət büdcəsinin xərclərinin 31,7% və ya 7,2 milyard manatı sosial yönümlü xərclərin payına düşmüşdür ki, bu da 2017-ci illə müqayisədə 7,6% çoxdur. Əmək pensiyalarının artırılması 1,2 milyon pensiyacını və ya onların 94%-ni əhatə etmişdir. Pensiyaların orta aylık məbləği ötən illə müqayisədə 6,2%, yaşa görə pensiyanın orta aylık məbləği isə 6,7% artmışdır. Özünə məşğulluq proqramının əhatə dairəsinin il ərzində 6,5 dəfə genişləndirilməsi 5,000-dən çox ailənin və yaxud 25,000 nəfərə yaxın insanın maddi vəziyyətinin yüksəldilməsinə imkan vermişdir. Hesabat ildə Azərbaycan Respublikası Prezidentinin müvafiq fərmanının icrası olaraq ölkəmizin ərazi bütövlüyü uğrunda şəhid olmuş hərbi qulluqçuların ailə üzvlərinə 11,000 manatlıq bir dəfəlik ödənişin verilməsinə başlanmış və ilin sonunda 34 milyon manat vəsait ödənilmişdir. Əlillərə və şəhid ailələrinə 626 mənzil verilmiş, 265 nəfər imtiyazlı şəxs pulsuz minik avtomobili ilə təmin olunmuşdur. Mənzil İnşaatı Dövlət Agentliyi tərəfindən Yasamal Yaşayış Kompleksində 29 yaşayış binasının, bir məktəbin, bir uşaq bağçasının tikintisi yekunlaşdırılaraq sosial mənzillərin satışına başlanmışdır. Bundan əlavə, Respublikanın regionlarında 1530 yerlik 18 uşaq bağçasının və körpələr evinin Abşeron rayonunun Masazır qəsəbəsində valideyn himayəsindən məhrum olmuş kimsəsiz məzunlar üçün yaşayış kompleksinin inşası tamamlanmışdır.
Əvvəlki illərdə olduğu kimi, əhalinin həssas təbəqəsi olan məcburi köçkünlərin sosial problemlərin həllinə xüsusi diqqət yetirilmiş, bu məqsədlərə ayrılmış maliyyə vəsaiti hesabına salınmış və bütün lazımı infrastrukturla infrastruktur yaradılmış qəsəbələrdə 5009 ailə yeni mənzillərlə təmin edilmişdir. Hörmətli deputatlar, məlum olduğu kimi ölkə iqtisadiyyatının əsas sahəsi olaraq qalmaqda davam edən neft-qaz sektorunda çox mühüm işlər görülmüşdür. 2018-ci ildə 38,7 milyon ton neft, 19,2 milyard ton kub metr bağışlayın, qaz istehsal edilmişdir. Heydər Əliyev adına neft emalı zavodunda yenidən qurma və müasirləşmə tədbirləri davam etdirilmiş, maye qaz doldurma məntəqəsi və illik istehsalı 62%-dən çox artırmağa imkan verəcək yeni bitum qurğusu istismara verilmişdir. 2018-ci ilin iyul ayında Sumqayıt Kimya Sənayi Parkında polipropilen zavodu işə salınmış və ilin sonuna kimi burada 14 min ton məhsul istehsal edilmişdir. Sənayenin inkişafına və əhalinin ərzaq məhsulları ilə etibarlı təminatına dair dövlət proqramlarının icrası olaraq Sumqayıt Kimya Sənayi Parkında karbamit zavodunun inşası başa çatdırılmışdır. Ümumi dəyəri təxminən 800 milyon avro təşkil edən həmin müəssisədə ildə 600-650 min ton azot kübrəsi istehsal ediləcəkdir. Ölkənin daxili tələbatını ödəməklə yanaşı, zavodun məhsullarının həm də dünya bazarlarına ixrac edilməsindən Respublikaya hər il 160 milyon manat ABŞ dolları məbləğində vəsaitin daxil olması gözlənilir. Ötən il qardaş Türkiyədə istismara verilmiş və illik istehsal gücü 10 milyon ton olan Star Neft emalı zavodu ilk 5 il müddətində Azərbaycan iqtisadiyyatına 850 milyon ABŞ dolları, sonrakı dövrlərdə, illərdə isə hər il 600 milyon ABŞ dollarından çox gəlir gətirəcəkdir. Bütün dünyada enerji təhlükəsizliyinin hər bir ölkənin milli təhlükəsizliyinin tərkib hissəsi olması hamıya məlumdur. Bu prizmadan yanaşdıqda Prezident İlham Əliyevin Nazirlər Kabinetinin ilin yekunlarına həsr olunan iclasında vurguladığı kimi 2018-ci ildə Azərbaycan istilik elektrik stansiyasında baş vermiş qəza bu sahədə ciddi problemlərin və çatışmazlıqların olduğunu göstərdi. Dövlət başçısının tapşırığı ilə məsələ qısa bir vaxtda araşdırıldı və enerji sisteminin reabilitasiya planının həyata keçirilməsinə başlanıldı. İlkin mərhələdə daxili imkanlar və dövlət büdcəsindən ayrılmış 140 milyon manat məbləğində maliyyə vəsaiti hesabına 230 megavat güc bərpa edildi. Mövcud tədbirlər planına uyğun olaraq 2018-ci ildə əsaslı yenidən qurmadan sonra Mingəçevir su elektrik stansiyası, Leyik rayonunda elektrik stansiyası və yeni yaşma küləş elektrik parkı istismara verilmişdir. Enerji sisteminin şəbəkə təsərrüfatının inkişafı ilə əlaqədar görülmüş işlər də təqdirə layiqdir. Bu dövrdə 110 kilovoltluq 11, 35 kilovoltluq 27, yarım stansiyada tikinti və yenidən qurma işləri aparılmış, 123 kilometr kabel, 7500 kilometrə yaxın hava xətləri çəkilmiş və ya təmir olunmuş. 970-dən çox müxtəlif transformator əsaslı təmir edilmiş, 390 komplet transformator məntəqəsi quraşdırılmış və digər tədbirlər həyata keçirilmişdir. Sahənin ümumi inkişafının daha da sürətləndirilməsi məqsədi ilə hüquqi prosedurların sadələşdirilməsi və şəffaflığın təmin edilməsini nəzərdə tutan normativ hüquqi aktlar qəbul edilərək qanunvericilik bazası təkmilləşdirilmişdir. Dövlət başçısının uğurlu sənayeləşmə siyasətinə uyğun olaraq sənayenin inkişafına dair 2015-2020-ci illər üzrə dövlət proqramının icrası artıq öz real bəhrəsini verməkdədir. Müasir texnologiyalara və geniş
ixrac imkanlarına malik sənaye parklarının və sənaye məhəllələrinin yaradılması siyasətinə xüsusi önəm verilməsini, həm ölkənin sənaye potensialının gücləndirilməsi, həm də 4-cü sənaye inqilabı istiqamətində atılmış, düşünmüş addımlar kimi səciyyələndirmək lazımdır. Belə ki, 2018-ci ildə ölkədə yaradılmış və ümumilikdə 55 müasir müəssisəni özündə birləşdirən 5 sənaye parkında və 4 sənaye məhəlləsində 41 rezident qeydiyyata alınmışdır və onlardan 21-i artıq fəaliyyət göstərir. Mingəçevir sənaye parkına 85 milyon ABŞ dolları məbləğində investisiya qoyulmuşdur. İllik istehsal gücü 20 min ton olan 2 müəssisədə pambıq mağlıcdan iplik istehsal ediləcəkdir. Qeyd etmək lazımdır ki, ölkə iqtisadiyyatının ənənəvi sənaye sahələri ilə yanaşı yeni yaradılan kosmik, müdafiə, gəmi qayırma və digər sahələrdə də dinamik inkişaf müşahidə olunur. Belə ki, 2018-ci ilin sentyabr ayında orbita buraxılmış ikinci telekommunikasiya P2, Azerspace 2 bu sahədə xidmətlərin və yayının əhatə dairəsinin genişləndirilməsini, xidmətlərin çeşidinin və satışının həcminin artırılmasını təmin edəcəkdir. Nazirlər Kabineti ortaya orbita çıxarılmış peşlərin fəaliyyətindən ölkəyə milyonlarla dollar valyuta daxil olacağını nəzər alaraq, Azərbaycan Respublikasında 2019-2022-ci illərdə yerin pek vasitəsilə məsafədən müşahidə xidmətlərinin inkişafına dair dövlət proqramının layihəsini hazırlayaraq dövlət başçısına təqdim etmiş və sənəd ölkə prezidentinin müvafiq sərəncamı ilə təsdiq olunmuşdur. İl ərzində Bakı Gəmi Qayırma Zavodunda Xəzər Dəniz Gəmiçiliyinin sifarişi əsasında 2 bərə gəmisinin və 2 neft tankerinin tikintisi davam etdirilmişdir. Ölkə rəhbərinin tapşırığı ilə xalçaçılıq sənətinin yenidən təşəkkür tapması və Azərbaycan xalçasının əvvəlki şöhrətinin bərpa olunması istiqamətində əhəmiyyətli işlər görülmüşdür. Ölkənin 11 rayonunda fəaliyyət göstərən xalçaçılıq müəssisələrində il ərzində 5,5 min kvadrat metrdən artıq milli ornamentlərlə zəngin olan xalça toxunmuşdur. Bu müəssisələrin yun iplik üzrə idxaldan asıllığını aradan qaldırması üçün Sumqayıt Kimya Sənaye Parkında yun əyirici boyaq fabrikinin inşasına başlanmışdır. Hamıya məlumdur ki, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin əhalinin əsas qida məhsulları ilə özünü təmin etmə səviyyəsinin yüksəldilməsinə və bu yolla ölkənin ərazi ərzaq təhlükəsizliyinin təmin edilməsinə necə böyük əhəmiyyət verir. Buna nail olmaq məqsədi ilə aqrar sahədə ardıcıl olaraq dövlət dəstəyi tədbirləri davam etdirilmiş, mütərəqqi irrigasiya sistemləri və suvarma şəbəkəsi qurulmuş, 189 min hektardan artıq otlaq sahəsi əkin dövriyyəsinə cəlb olunmuşdur. Eyni zamanda Respublikanın 33 rayonunda 51 aqroparkın yaradılması üzrə intensiv işlər aparılır. Əkin sahələrinin becərilməsində istifadə olunan yanacaq və motor yağlarına, habelə buğda və çəltik səpinə, mineral kütlələrin və pestisidlərin güzəşli şərtlərə satışına, kənd təsərrüfatı texnikasının eyni qaydada lizingə verilməsinə və digər tədbirlərin maliyyələşdirilməsinə dövlət büdcəsindən 296 milyon manatdan çox vəsait ayrılmışdır. Ölkədə baramaçılığın və ipəkçiliyin, çəltikçiliyin, çayçılığın, sitrus meyvəçiliyinin və şərabçılığın inkişafına dair dövlət proqramları qəbul olunmuş, arıçılıq sahəsində subsidiya müəyyən olunmuş, kübrələrin satış qiymətinə tətbiq edilən güzəşlər artırılmışdır. Kənd təsərrüfatı məhsullarının istehsalçıları güzəşli qiymətlərlə ümumilikdə 105,6 milyon manat dəyərində müxtəlif mineral kübrələrlə və 3,6 milyon manat dəyərində pestisidlərlə təmin edilmişdir. Bunlarla yanaşın, əkin sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılması, yeni suvarılacaq torpaqların istifadəyə verilməsi,
nasos stansiyalarının, magistral su kanallarının ve diğer obyektlerin tikintisinin maliyyeleştirilmesi için müxtəlif mənbələrdən ümumilikdə 451,5 milyon manat məbləğində vəsait cəlb olunmuşdur. Bu vəsait hesabına 568 kilometrdən artıq suvarma kanallarının kollektor drenaj şəbəkəsinin tikintisi, yenidən qurulması və bərpa edilməsi bərpa işləri aparılmış, 52 min hektardan artıq sahədə torpaqların su təminatı yaxşılaşdırılmış, 40 min hektardan artıq yeni torpaq sahələrinə suvarma suyunun verilməsi təmin edilmişdir. Əkin və həyətyanı torpaq sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılması, ha belə əhalinin içməli suya olan tələbatının ödənilməsi üçün 314 subarteziyan quyusu qazılmışdır. Yuxarıda qeyd etdiyim iri miqyaslı işlər və icra olunan digər tədbirlər nəticəsində ölkədə əvvəlki illə müqayisədə 4,6% artımla 7 milyard manatlıq kənd təsərrüfatı məhsulları istehsal edilmişdir. Burada ixracın həcminin 35% artaraq 590 milyon dollara çatmasını xüsusi vurgulamaq istərdim. Nəticə itibarilə bütün bunlar ölkə əhalisinin əsas ərzaq məhsulları ilə özünü təmin etmə səviyyəsinin müsbət dinamikasında öz əksini tapmışdır. Ölkənin nəqliyyat infrastrukturunun genişləndirilməsi və müasirləşdirilməsi dövlət başçısının apardığı strateji iqtisadi siyasətin prioritet istiqamətlərindən hesab olunur. Bu səbəbdən görülmüş işlərin, həyata keçirilmiş nəhəng layihələrin Respublikanın ümumi inkişafındakı rolunu qeyd etmək istərdim. 2018-ci ildə ölkənin avtomobil yollarının tikintisinə və saxlanılmasına 1,7 milyard manat vəsait yönəldilmişdir. İl ərzində ümumi uzunluğu 2000 kilometrdən çox avtomobil yolları tikilmiş və ya təmir olunmuş, 25 yol ötürücüsü, 32 körpü və 4 tunel inşa edilmişdir. Diqqət çəkən məqamlardan biri də odur ki, bu yolların 1260 kilometrə yaxını 800 mindən artıq əhalinin yaşadığı kəndlər arası avtomobil yoludur, yollarıdır. Əhalinin rahatlığı ilə bərabər bu yollar bölgələrdə sosial infrastrukturun, sahibkarlığın və turizmin inkişafına da öz töhfəsini verəcək, iqtisadi canlanmaya şübhəsiz ki, təmin yaradacaqdır. Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin bir hissəsi olan Ələt, Astara, İran-İslam Respublikası avtomobil yolunun Astaraya dək qədər olan hissəsinin tikintisinin tamamlanması da əhəmiyyətli hadisədir. Hesabat dövründə Azərbaycanın dəmir yollarının ümumilikdə 220 kilometrlik hissəsində əsaslı təmir işləri aparılmışdır. O cümlədən Bakı Böyük Kəsik dəmir yolu xəttində 82,6 kilometr baş yol əsaslı təmir edilmiş, xaricdən 56 müxtəlif təyinatlı lokomotiv alınaraq ölkəyə gətirilmişdir. Dövlət başçısının müvafiq tapşırığına uyğun olaraq regionlarda turizmin inkişafına xidmət edəcək Ləki-Qəbələ dəmir yolu layihəsinin birinci mərhələsində artıq 14 kilometr yol çəkilmişdir və hazırda işlər davam etdirilir. Ən yüksək dünya standartlarına cavab verən Bakı Beynəlxalq Dəniz Ticarət Limanının Azərbaycanın tranzit ölkə kimi dünyadakı və regiondakı mövqeyinin möhkəmlənməsində əhəmiyyəti böyükdür. Ötən il burada 1,8 milyon ton yük qəbul etmək imkanına malik terminal istismara verilmiş, 2 yedək kəmisi və 6 portal kranı alınaraq limanın maddi texnik bazası daha da gücləndirilmişdir. Bugün Xəzər dəniz gəmiçiliyinin balansında ümumi yük tutumu 550 min tondan artıq olan 260 gəmi, 11 üzən vasitə vardır. Hesabat ilində 2 təchizat yedək gəmisi alınmış, 100 sərnişin, 56 vaqon və ya 53 maşını tutumlu 2 bərə tipli gəminin və 2 tankerin tikintisi davam etdirilmişdir. Respublikanın mülki hava nəqliyyatında sərnişin və yük daşımaları
müvafik olarak 1,7 ve 17,4% artmış. İki yeni Embraer 190 tipli hava gemisi alınarak mevcut tayyare parkı genişlendirilmiştir. Dövlət büdcəsinin vəsaiti hesabına Bakı metropolitenin vagon parkı genişlendirilmiş, sahil stansiyasının əsaslı təmiri başa çatdırılmış, yeni metro stansiyalarının tikintisi aparılmışdır. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin təşəbbüsü ilə yaradılmış və artıq dünyada Azərbaycan brendi kimi tanınan asan xidmət mərkəzlərinin uğurlu fəaliyyəti bir daha göstərir ki, aparılan sosial siyasətin mərkəzində ölkə vətəndaşlarının maraqlarının təmin edilməsi və vətəndaşının və onun problemlərinin həlli dayanır. Bu vəzifələrin yerinə yetirilməsi məqsədilə 2018-ci ildə Mingəçevir, İmişli, Şəki şəhərlərində regional asan xidmət mərkəzləri tikilərək fəaliyyətə başlamışdır. Bununla da belə mərkəzlərin sayı ümumilikdə 17-yə, əhaliyə göstərilən xidmətlərin sayı isə 315-ə çatdırılmışdır. Hörmətli deputatlar, ölkə iqtisadiyyatının inkişafında və əhalinin həyat səviyyəsinin yüksəldilməsində əhəmiyyətli yer tutan regionların sosial-iqtisadi inkişafı üzrə 3-cü dövlət proqramının icrası hesabat ilində uğurla tamamlanmışdır. Proqramda nəzərdə tutmuş tədbirlərin həyata keçirilməsi sayəsində yeni istehsal və emal müəssisələri, sosial obyektlər tikilərək istifadəyə verilmiş, çox sayılı infrastruktur layihələri reallaşdırılmış, geniş miqyaslı quruculuq və abadlıq işləri aparılmışdır. Belə ki, 2014-18-ci illərdə regionlarda 1600 kilometrdən artıq respublika, 3100 kilometrdən artıq yerli əhəmiyyətli avtomobil yolları tikilmiş və yaxud təmir edilmiş, 157 körpü, keçid, tunel və yol qovşağı inşa edilmiş və ya yenidən qurulmuşdur. Dövlət başçısının şəxsi təşəbbüsü ilə hələ bir neçə il bundan əvvəl əhalinin keyfiyyətli içməli su təminatının yaxşılaşdırılması və kanalizasiya sistemlərinin yeniləşdirilməsi proqramın çərçivəsində ölkənin 61 rayon mərkəzində beynəlxalq maliyyə qurumlarından cəlb edilmiş kreditlər və dövlət büdcəsindən ayrılan vəsaitlər hesabına geniş miqyaslı işlərə başlanılmışdır. Nəticədə 38 şəhərin su təminatı məsələsi öz həllini tapmışdır və hazırda 12 şəhərdə işlər davam etdirilir. Bu müddətdə 10.590 kilometr elektrik verilişi xətti, 4.000 kilometrə qədər müxtəlif gərginlikli kabel xətti, 152 yarım stansiya, 1600-dən artıq transformator məntəqəsi tikilmiş və əsaslı təmir edilmişdir. Eyni zamanda 27.000 kilometrdən artıq qaz xətti çəkilmiş və ya yenidən qurulmuş 903 yaşayış məntəqəsi qazla təmir edilmişdir, təchiz edilmişdir. Bütün bunlar ölkədə qazlaşdırılmanın səviyyəsinin hesabına hesabat ilinin sonuna 95,7% çatdırılmasına imkan verilmişdir. Proqram çərçivəsində regionlarda 800-dən artıq məktəb və uşaq bağçası, 130-a yaxın tibb müəssisəsi tikilmiş və ya yenidən qurulmuş, 300-dən çox yeni telefon stansiyası quraşdırılaraq və rekonstruksiya edilərək istismara verilmiş 61 poçt binası tikilmişdir. Eyni zamanda təhsil, səhiyyə, turizm, idman və digər sahələrdə əldə edilən nailiyyətləri aparılan uğurlu humanitar siyasətin məntiqi nəticəsi kimi dəyərləndirə bilərik. Təkcə bir faktı qeyd edim ki, dövlət büdcəsindən təhsilin inkişafına yönəldilən xərclər son 15 ildə 8 dəfədən çox artaraq 2,1 milyard manat təşkil etmişdir. Dövlət başçısının tapşırığı ilə ucuğa kəndlərdə mövcud qəzalı məktəblərin yeni binalarla əvəz edilməsi məqsədi ilə 8120 yerlik 137 modul tipli məktəb istifadəyə verilmişdir. Ölkə üzrə 5 yaşlı uşaqların 75% məktəbə qədər hazırlığa cəlb olunmuşdur. Humanitar sahədə əvəz olunmaz xidmətləri olan Heydər Əliyev Fondunun təşəbbüsü ilə Bakı şəhərində ali məktəb tələbələri üçün 800 yerlik yataqxana kompleksi tikilmişdir. Nazirlər Kabinetinin müvafiq qərarları ilə
iri sənaye mərkəzlərində və regionlarında yerləşən peşə təhsili müəssisələrinin bazasında 24 peşə təhsil mərkəzi yaradılaraq sistemin təşkilləşdirilməsi və səmərəli fəaliyyəti təşkil olunmuşdur. Səhiyyənin inkişafında əsas diqqət tip məntəqələrinin maddi-texniki bazasının möhkəmləndirilməsinə, yeni texnologiyaların müayinə və müalicə üsullarının geniş tətbiqinə yönəldilmişdir. İl ərzində ən yüksək səviyyədə inşa olunmuş və müasir avadanlıqlarla təchiz edilmiş Elmi Tədqiqat Tibbi Bərpa İnstitutu, Quba rayon və Naftalan şəhər mərkəzi xəstəxanaları istifadəyə verilmiş, 47 tip müəssisəsində təmiz tikinti işləri aparılmışdır. Mədəniyyət və turizm sahəsində dövlət idarəçiliyinin təkmilləşdirilməsi, turizmin daha da inkişaf etdirilməsi məqsədi ilə Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamına əsasən Dövlət Turizm Agentliyi yaradılmışdır. Görülən tədbirlər və atılan addımlar ölkəyə gələn xarici turistlərin sayının 6% artaraq 2,8 milyon nəfərə çatmasına əhəmiyyətli təsir göstərmişdir. 2018-ci il gənclərimiz və idmançılarımız üçün də uğurlu il olmuş və samballı qələbələrlə yadda qalmışdır. Ölkədə 225 yerli 58 beynəlxalq yarış keçirilmiş, idmanın müxtəlif növləri üzrə yığma komandalarımız 236 beynəlxalq yarışda iştirak etmişdir. Azərbaycan idmançıları dünya Avropa çempionatlarında, kubok yarışlarında və beynəlxalq turnirlərdə 263-ü qızıl olmaqla ümumilikdə 753 medal qazanmışdır. Hesabat dövründə ekoloji və tarazlığın və bioloji müxtəlifliyin qorunması, təbii sərvətlərdən səmərəli istifadə edilməsi istiqamətində görülən işlər də xüsusi əhəmiyyət kəsb edir. Belə ki, ekoloji durumun yaxşılaşdırılması və mövcud yaşıllıqların qorunub saxlanması məqsədi ilə yaşayış məntəqələrinin müfəssəl planı hazırlanaraq yaşıllıq salınması üçün nəzərə tutulan sahənin ölçüləri, adam başına düşən yaşıllıq sahəsi və yaşayış məntəqələrinin yaşıllıqla təmin edilməsinin normaları təsdiq edilmiş, yaşıllıqların uçotunun, kadastrının və monitorinqin aparması üçün şəffaf mexanizm yaradılmışdır. İl ərzində ekoloji vəziyyətə və infrastruktura mənfi təsir edən qum çınqıl yataqlarında qeyri-qanuni fəaliyyət göstərən 97 fiziki və hüquqi şəxs barəsində inzibati tədbirlər görülmüş, təbiətə dəymiş ziyana görə 12,3 milyon manat məbləğində cərimə ödənilmişdir. Dövlət başçısı tərəfindən Azərbaycan Respublikasında bərk məişət tullantılarının idarə edilməsinin təkmilləşdirilməsinə dair 2018-2020-ci illər üçün milli strategiya təsdiq edilmişdir. İl ərzində Bakı şəhərində 500 min tondan artıq tullantı tədarük olunmuş, onun 494 min tonunun yandırılması nəticəsində 162,2 milyon kilovat saat elektrik enerjisi istehsal olunmuşdur. Hörmətli deputatlar, son illər ərzində sahibkarlıq fəaliyyətini tənzimləyən normativ hüquqi baza daha da liberallaşdırılmış, sahibkarlara maliyyə dəstəyi mexanizmi təkmilləşdirilmiş, dövlət sahibkar münasibətləri inkişaf etdirilərək əlverişli rəqabət mühiti yaradılmış, sahibkarlara göstərilən elektron xidmətlərinin sayı xeyli çoxalmışdır. Nəticə etibarilə görülən bütün bu işlər özəl sektorun ümumi daxili məhsuldakı payının 84%-ə dək yüksəldilməsində zəmin yaratmışdır. Ölkə iqtisadiyyatında biznes mühitinin daha da yaxşılaşdırılması istiqamətində aparılan davamlı istiqamətlər sayəsində Dünya Bankı tərəfindən hazırlanan və 190 ölkəni əhatə edən Doing Business 2019 hesabatında Azərbaycan 32 pillə irəliləmiş, müstəqil dövlətlər birliyi ölkələri arasında isə liderlik mövqeyinə yüksəlmişdir. Doing Business 2019 hesabatının əhatə etdiyi 10 indikatordan 8-i üzrə öz mövqelərini yaxşılaşdıran ölkəmiz dünyanın ən islahatçı 10 ölkəsi siyahısına daxil edilmişdir.
Hesabat elində dövlət dəstəyi sisteminin tərkib hissəsi kimi sahibkarların investisiya layihələrinin güzəşli şərtlərlə qeydləşdirilməsinə, kənd təsərrüfatı sahəsində çalışanlara subsidiyaların verilməsinə, aqroparkların, biznes inkubatorların yaradılmasına, ixrac missiyaların tərkibinə və digər tədbirlərə xüsusi önəm verilmişdir. Nazirlər Kabinetinin müvafiq qərarları ilə mikro, kiçik, orta və iri sahibkarlıq subyektlərinin bölgüsü meyarları təsdiq edilmiş. Bu sahibkarlıq subyektlərinin qaz təchizatı şəbəkələrinə, su təchizatı və tullantı sularının axıdılması sistemlərinə qoşulması ilə bağlı texniki şərtlərin ödənişsiz verilməsi müəyyənləşdirilmiş. Prosedurlar əhəmiyyətli dərəcədə sadələşdirilmişdir. 2018-ci ildə sahibkarlığın inkişafı fondunun vasitələri hesabına ümumi dəyəri 618 milyon manata yaxın olan layihələrin maliyyələşdirilməsi üçün sahibkarlara 160 milyon manatdan artıq güzəşli kreditlər verilmişdir. Qeyri-neft məhsullarının ixracının stimullaşdırılması məqsədilə sahibkarlara dövlət büdcəsindən 15 milyon manat məbləğində ixrac təşviqi ödənilmişdir. Hörmətli deputatlar, 2018-ci ildə Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə ölkənin hərbi sənaye potensialının artırılması, ordu quruculuğunun təkmilləşdirilməsi, silahlı qüvvələrin müasir döyüş texnikası və silah-sursatla təmin edilməsi, şəxsiyyətin döyüş əhval ruhiyyəsinin yüksəldilməsi istiqamətində məqsədyönlü fəaliyyət aparılmışdır. Silahlı qüvvələrin ən yeni hərbi texnika, o cümlədən yüksək dəqiqliyə malik uzun, uzaq mənzilli Polonez və Lora raket sistemləri, ballistik raketlərə qarşı hava hücumundan müdafiə vasitələri, pilotsuz uçan aparatları, radioelektron mübarizə qurğuları və digər hərbi texnika ilə təchiz edilməsi diqqət mərkəzində olmuşdur. Ölkəmizin silahlı qüvvələrinin arsenalında olan hərbi texnikanın və döyüş vasitələrinin Bakı şəhərində keçirilmiş iki möhtəşəm hərbi paradda nümayiş etdirilməsi yuxarıda deyilənlərə əyani sübutdur. Azərbaycan ordusunun ötən ilin may ayında Naxçıvan Muxtar Respublikasının Şəri rayonundakı uğurlu hərbi əməliyyatı nəticəsində strateji əhəmiyyətli yüksəkliklər ələ keçirilmiş və 1992-ci ildən düşmənin nəzarətində olan günlük yaşayış məntəqəsi işğaldan azad edilmişdir. 2018-ci ildə ölkənin müdafiə sənayesi müəssisələrində 1200 adda ümumi məbləği 250 milyon manata yaxın olan məhsul istehsal edilərək sifarişçilərə təhvil verilmiş, müəssisələrin ixrac imkanları artaraq 120 milyon manat məbləğində hərbi təyinatlı məhsul ixrac olunmuşdur. 2018-ci ildə Bakı şəhərində 29 ölkədən 250-dən çox rəsmi nümayəndə heyətinin və şirkətin iştirak etdiyi ADEX 2018 3-cü beynəlxalq müdafiə sərgisində müdafiə sənayesinin artan imkanları bir daha nümayiş etdirilmişdir. Hesabat elində ümumilikdə müdafiə sahəsinə ayrılan vəsaitin məbləği 526,8 milyon manat artırılaraq 3,3 milyard manat təşkil etmişdir. Eyni zamanda silahlı qüvvələrə yardım fonduna il ərzində cəmiyyətin müxtəlif təbəqələri tərəfindən 8,4 milyon manat məbləğində iyanələr daxil olmuş və orada toplanan vəsaitin ümumi məbləği 96,8 milyon manata çatmışdır. Hörmətli deputatlar, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Nazirlər Kabinetinin 2018-ci ilin sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələr həsr olunan iclasındakı konseptual xarakterli çıxışında müəyyən etdiyi vəzifələri hökumət özünün fəaliyyət proqramı kimi qəbul edərək bütün qüvvələrini və imkanlarını bu tapşırıqların icrasına səfərbər etmişdir. Mərkəzi icra hakimiyyət orqanlarının və dövlət strukturlarının rəhbərlərinin nəzərinə bir daha çatdırılmışdır ki, qarşıda duran əsas hədəflər Azərbaycan Respublikası Prezidentinin xalqın milli maraqlarına cavab verən siyasətinin onun daha yüksək tələbləri səviyyəsində həyata keçirilməsinə, aparılan
çox şaxəli və sistemli sosial-iqtisadi islahatların daha da dərinləşməsinə nail olmaqdır. Eyni zamanda ölkə rəhbərinin daim vurğuladığı kimi, onun siyasətinin mərkəzində Azərbaycan vətəndaşının və onun sosial rifahının durmadan yüksəldilməsi kimi şərəfli vəzifələrin durduğunu hamının diqqətində saxlamalıdır. Təbii ki, Nazirlər Kabinetinin 2018-ci ildəki fəaliyyətini və görülən işləri bir çıxışda tam əhatə etmək mümkün deyildir və ona görə də yığcam şəkildə sizə çatdırmaq istədiyim bunlardan ibarət idi. Bu barədə geniş hesabat isə əvvəlcədən Milli Məclisə təqdim edilmişdir və ümid varam ki, onunla tanış olmağa imkan tapmışsınız və müzakirələrdə fəal iştirak edərək dəyərli təkliflərinizlə ümumi işimizə öz tövbələrinizi verəcəksiniz.